işçilərin əmək haqlarının vaxtı-vaxtında ödənilməməsində fabrik rəhbərliyini günahlandırıb. Onun sözlərinə görə maaşların ödənilməməsi, ətraf mühitlə əlaqədar problemlər və borcuların qaytarılmaması məsələsində fabrikin sahibi məsuliyyət daşıyır. O adam sanki bu fabriki istehsal üçün almayıb. Fabrik 4 il öncə Darugər Holdinginə bağlı olan İsmaili adlı birisinə ötürülüb. Fabrikin bugünə düşəcəyi əvvəlcədən bəlli idi. Çünki bu insan hansı şirkəti alıbsa, o şirkət püskünə düşüb. Fabrik bugünkü sahibinə buraxıldıqdan sonra onun 600 işçisindən 130-u qalıb. Hətta son vaxtlar daha bir neçə işçinin ixtisar edildiyi deyilir. Fabrikin fəaliyyətsizliyinə toxunan valilik rəsmisi qeyd edib ki, hazırda xam maddənin təmini ilə bağlı heç bir problem yaşanmır. Fabrikin ləng işləməsi və ya dayandırılması sadəcə özbaşınalıqdır. Bunun üçün hər hansı bir səbəb yoxdur. Əmir Hüseyin İskəndəri məsələ ilə bağlı Prezidentin birinci müavini İshaq Cahangiriyə müraciət olunduğunu deyib. Cahangiri isə məsələnin araşdırılması üçün Ticarət, Sənaye və Mədən Naziri Məhəmməd Şəriət Mədariyə xüsusi göstəriş verib.